Moskvada Azərbaycan Xarici İşlər Nazirliyi ilə Rusiya Xarici İşlər Nazirliyi arasında siyasi məsləhətləşmələrin növbəti raundu keçirilib. Xarici İşlər Nazirliyindən verilən məlumata görə, məsləhətləşmələrin nümayəndə heyətlərinə Azərbaycan tərəfindən Xarici İşlər Nazirinin müavini Samir Şərifov, qarşı tərəfdən isə Xarici İşlər Nazirinin müavini Mikhail Qaluzin rəhbərliyi edib. Görüşdə iki ölkə liderləri arasında qarşılıqlı etimada əsaslanan və ikitərəfli gündəliyi formalaşdıran yüksək səviyyəli siyasi dialoqun dövlətlər arasında müttəfiqlik münasibətlərinin əsasını təşkil etməsi məmnunluqla vurğulanıb. Siyasi məsləhətləşmələr zamanı iki ölkə arasında həmçinin iqtisadi ticarət, mədəni-humanitar, eləcə də beynəlxalq və regional təşkilatlar və formatlar çərçivəsində əməkdaşlıq və digər məsələlər müzakirə olunub. İkitərəfli müqavilə hüquq bazası və baxılmaqda olan layihələr nəzərdən keçirilib. Nazir müavini Samir Şərifovla Rusiya Xarici İşlər Nazirinin müavini Aleksandr Qruşko arasında da görüş keçirilib. Görüş zamanı beynəlxalq və regional təhlükəsizlik məsələləri, eləcə də hər iki ölkənin iştirak etdiyi regional formatlar çərçivəsində əməkdaşlıq məsələləri ətrafında fikir mübadiləsi aparılıb. Bundan yanaşı Samir Şərifovla Rusiya prezidentinin xüsusi nümayəndəsi, Xəzər dənizi məsələləri üzrə danışıqlarda Rusiya nümayəndə heyətinin rəhbəri Mikhail Petrakov arasında keçirilmiş görüşdə Xəzər məsələləri üzrə əməkdaşlığın hazırki vəziyyəti və inkişaf dinamikası müzakirə olunub.